Hər vaxtınız xeyir. Növbəti toy vlogu ilə qarşınızdayam. Bu yaxınlarda xınasını paylaşdığım Madinanın toyudur. Getdik. Gəlin qızımız qızlarla fotosessiya eləmək üçün saat 4-də mütləq olarda olmamızı tapşırmışdı. Ona görə Şarlıq Sarayından qabaq yollandıq evlərinə. Fotosessiya eləmək üçün evdə qəşən dekorda qurulmuşdu. Mənim fikrimcə gəlinimizin obrazı sadə, amma eyni zamanda çox safdır. Daha sonra fotosessiya başladı və burada qızlarla trend videolar çəkirdik. Madina xam dırnağa nə vaxt yazıla bilərik? Bugün işləməyəm. Çəkiliş bitdikdən sonra oğlan evinin yolunu gözləyirdik. Amma təbii ki, gəlinimizin bacısı bəyi evə əli boş buraxmadı. Nəhayət ki, bəy içəri buraxıldıqdan sonra adət ənənələrimiz də yerinə yetirildi. Belinə qırmızı lent bağlandı və babası gəlinimizi lampanın ətrafında 3 dəfə fırlatdı. Lampanın ətrafında fırlanan zaman gəlin çox duyğulanmışdı və daha sonra artıq gəlib çatdıq saraya. Gəlin qızımız çox gözəl rəqs hazırlamışdı və çox həyəcanlanmasına baxmayaraq rəqsi möhtəşəm oynadı. Bununla bitmədi, daha sonra bəy ilə hazırladıqları rəqsi təqdim etdilər. Daha sonra toylarımızın olmazsa olmazı aş gətirildi. Aşdan sonra isə keçidlər tort kəsməyə. Yenə təkrarlayıram ki, heç kəs heç kəsi aldatmadı. Bəy ilə gəlin normal şəkildə bir-birlərinə tort yedizdirdilər. Və ən sonda bütün toyların ən maraqlı məqamı olan diskoteka başladı. Və beləliklə daha bir möhtəşəm toyun sonuna gəlib çatdıq. Fikirlərinizi mütləq rəylərdə bildirin. Sağ olun!